Salam dəyərli izləyicilərim. Bugün sizə 8-ci kilometrdə Nazlı Sarayın yaxınlığında, bilirsiniz də əzizlərim, bura xalqlarla neftçilərin arasındadır. 18 mərtəbəli binanın 3-cü mərtəbəsində yerləşən bu gözəl evlə sizi tanış edəcəyəm. Əzizlərim, binamızın həyətində geniş idman meydançası, uşaqlar əylənmək üçün, oturmaq üçün qəşəng skameykaları, hər bir şəraiti var əzizlərim. Yəni binanın həyəti çox böyükdür əzizlərim. İndi də gedən evimizlə tanış olalım. Buyurun əzizlərim, bu evimizin giriş hissəsidir. Yer istif oldu. Bura qladovkadır.